Qurban bəy, komandanız nə dərəcədə hazırdır? Faiz nisbətində nə qədər olar? Faiz də deməzdim, hazırdır bu mən. Yəni, sadəcə biraz rəqibin üstünlüyü bizdən iki rəsmi oyun artıq oynayıb. Bu biraz onlar üçün avantajdır. Ama komanda hazırdır. Bəzi texniki detallar var, hansı ki ona biraz vaxt lazımdır. Yəni biz bugün nə qədər onu çalışsaq düzəltməyə mümkün olan bir şey deyil. O sadəcə avtomatik olaraq zamanla, vaxtla düzələn bir şeydir. Bu belə ümumən minimum ilk oyuna lazım olduğu qədər hazır olduğunu düşünürəm komanda.